İddia edirik, istər smartfon, istər televizor, məişət texnikası, mebel və digər məhsullar fərq etməz. Ən sərfəli qiymət bizdədir. Biz qiymətə 100% yox, 120% zəmanət veririk. Əgər belə olmasaydı, indi mən sizə ilin bütün günləri davam edəcək sərfəli qiymətlə 120% zəmanət unikal kampaniyası haqqında danışa bilməzdim. Bəli, istənilən məhsul digər rəsmi şəbəkələrdə daha ucuz tap, bizdən qiymət fərqinin 120%-ni endirim olaraq əldə edin. Hətta məhsul aldıqdan sonra kampaniyadan xəbərdar olsanız, 14 gün ərzində qiymət fərqinə 120% endirim ala biləcəksiniz. Kampaniya həm nağd, həm hissə isə, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil edilir. Daha ətraflı məlumat üçün Kontakt.az saytına daxil ola və ya Ulduz 6060 qısa nömrəsinə zəng edə bilərsiniz. Kontakt sevindirir.